Şirinyan Ağşəhər. Hal-hazırda Qarabağ atlarının yaxınlığındayıq. Sizə 106 kvadrat mənzil göstərirəm. Orta mərtəbədədir. Tam əşyalı, təmirli, hal-hazırda yaşayış üçün hazır vəziyyətdədir. Burada belə bir mətbəxi var, qarşısında adası da var. Bütün texnikalarla da təchiz olunub. Və gəlirik buradan. Bir dənə də burada 3 otaqdır. Qanuni 3 otaqdır. 106 kvadrat. Burada bir dənə 106 kvadrat 3 otaq. Hər iki tərəfə eyvanı var. Burada yataq otağında da yenə taxtı da burada hazırdır. Çarpayısı, dolabları da. Burada da bir dənə dolab yığılıb belə qəşəng boyalı. Yaxınlaşırıq ikinci yataq otağına. Birin istəsəz böyüklər üçün eləyə bilərsiniz. Burada 2 dənə çarpayısı var. Hamısında matraslarına can üzərindədir və burada yenə də boyalı dolabı yığılıb daxilində. Burada da qardırob otağı var. İstəsəz tamaşaxana da eləyə bilərsiniz. Genişdir kifayət qədər. Burada ümumi hamam otağı.